Salam hörmətli tamaşaçılar, ASTV xəbərin xüsusi buraxılışı efirdədir. Abşeron rayonu Xırdalan şəhərində yerləşən 5 mərtəbəli yaşayış binasının 3-cü mərtəbəsində partlayış qeydə alınıb. Təbibdən verilən məlumata görə 1986-cı il təvəllüdlü və 1981-ci il təvəllüdlü 2 nəfər baş, boyun, hər iki yuxarı və aşağı ətrafların 2-ci və 3-cü dərəcəli terimki yanıq xəsarətləri ilə Nərimanov rayon tibbi mərkəzinə yerləşdiriliblər. Hazırda vəziyyətləri ağır stabildir və hadisə nəticəsində yaralanan digər iki nəfərdən biri travma, biri isə tüstüdən boğulma səbəbilə kliniki tibbi mərkəzə çatdırılıblar. Digər aidiyyatı qurumlar da hadisə yerindədirlər. Əməkdaşlarımız açıqlamalar ala bilib və indi həmin açıqlamaları sizə təqdim edirik. Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə Xırdalan şəhəri Qalıbıyev küçəsi Dalan 20 ünvanında 5 mərtəbəli yaşayış binasında partlayış baş verməsi ilə bağlı məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyi xüsusi riski xilas etmə xidmətinin xilas etmə qüvvələri, dövlət yanğından mühafizə xidmətinin yanğından mühafizə bölmələri hadisə yerinə cəlb olunublar. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilibdir. Bina sakinləri təhlükəsiz əraziyə təxliyə olunublar və hal-hazırda da gördüyünüz kimi ərazidə axtarış xilas etmə əməliyyatları davam etdirilir. Biz gələndə elə bir hadisə olmamışdır. Bizdən əvvəlki briqada 2 dənə yaralı götürüb tədə Abşeron xəstəxanasına çatdırıblar. 2 dənə yaralını. Biz de öyle sakitlikdir. Biz indi çekiliş zamanında müşahidə elədik. Burada stasionar qaydada da deyəsən vətəndaşlar. İki dənə xəstə oldu, onlara yardım elədik, onlar da getdilər. Bu ilkin ehtimala görə, yaşayış binasının 3-cü mərtəbəsi gördüyünüz kimi partlayış verirdi. Fərdi mənzildə partlayış hadisəsi baş verib. Xəsarət alanda ilkin ehtimala görə deyirlər, mənzildə təmir işi gedirmiş, ustalar imiş, 2 nəfər xəsarət alıb. Yəni, hər şey ehtimaldır. İndi ilkin araşdırmalar bitdikdən sonra tam məlumat olacaq. Ona görə belə də bizdə hələ ki, əsaslı bir məlumat yoxdur. Azərqaz tərəfindən nəfəz bölgədir? Əlbəttə, binanın qazı tam dayandırılıb, yaşayış binasının qazı dayandırılıb. İndi isə bir yerdə araşdırmalara başlanacaq. Yəni, mühafiq orqanlar tərəfindən, o cümlədən Azərqaz da bura cəlb olunacaq. Və ondan sonra tam istimaiyyətə məlumat veriləcək. İndi partlayışın baş vermə səbəbi və nəticələri barədə ən son məlumatları birbaşa bağlantıda olan əməkdaşımız Niftola Məmmədlidən almağa çalışacaq. Hər vaxtınız xeyr olsun. Bir daha nə yeniliklər var? Eşidirik sizi. Salam, hər vaxtınız xeyr olsun Samirə. Bəli, sizin də qeyd etdiyiniz kimi hazırda biz hadisənin baş verdiyi ərazidəyik. Qeyd edim ki, Xırdalan şəhəri Qalıbıyev küçəsi 20-ci məhəllə yaşayış 1-ci binada 3-cü mərtəbəsində partlayış hadisəsi baş vermişdi və hadisədən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin aidiyyatı qurumları, əməkdaşları hadisə ilə cəlb olunub və yanına biləcək fəsadların qarşısının alınması üçün tədbirlər həyata keçirilib və artıq tam nəzarət altına götürülüb hadisə yeri. Sadəcə olaraq, bax, hadisədən sonra, yəni partlayış baş verəndən sonra ətrafa vurduğu ziyanları siz hazırda görürsünüz. Elə operatorımız Qəhrəman Məmmədovdan da xahiş edirəm, burada göstərsin o hadisə yerində. Deməli, 3-cü mərtəbədə baş verən partlayış nəticəsində yaşayış binasının həyətyanı sahəsində də binanın müəyyən hissələri qırılaraq binanın qarşısına tökülüb. Fövqəladə Hallar Nazirliyindən hadisə ilə bağlı da məlumat almağa çalışdıq. Bildirildi ki, bu yaşayış binasında yaşayan vətəndaşlar hadisədən dərhal sonra ərazidən uzaqlaşdırılıb, onların təhlükəsizliyi üçün və demək olar ki, yaşayış binasında heç bir sakin qalmayıb və gücləndirilmiş iş rejimində Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə qrupları burada ərazidə işlərini davam etdirirlər. Biz hadisədən dərhal sonra yaşayış binasının olduğu əraziyə cəlb olunduq. Burada aidiyyatı qurumlardan da fikirlərini öyrənməyə çalışdıq. Onlardan hadisə ilə bağlı son məlumatları almağa çalışdıq. Elə siz burada da sakinləri görürsünüz. Yaşayış binasının sakinləri artıq binadan uzaqlaşdırılıb. Yəni, həyət yanı ərazidədir onlar. Son, belə deyək, hadisə ilə bağlı məlumatları almağa çalışırlar. Burada baş verənləri öyrənməyə çalışırlar. Elə biz də ASTV xəbər olaraq hadisə yerində o yaşanan hadisələri öyrənməyə son məlumatları almağa çalışırıq.
Son olarak bir mesele de qeyd edim ki, ölüm hadisesi qeydə alınmayıb. Yəni belə bir fakt qeydə alınmayıb. Sadəcə olaraq xəsarət alanlar var və onların da vəziyyəti qənaət bəxşdir. Yəni ciddi ölümcül, hər hansısa bir fəsad qeydə alınmayıb və artıq ərazi tam nəzarətə götürülüb. Bizim isə hadisə yerinə çatdıracaqlarımız bu qədər. Buyurun, əlavə sual yoxdursa biz artıq yekunlaşdırırıq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Niftullah. Xatırladaq ki, hörmətli tamaşaçılar, ASTV xəbərin xüsusi buraxılışını izlədiniz. Xırdalanda baş verən partlayışla bağlı əməkdaşımız ən son yenilikləri bizə çatdırdı. Sizə yalnız xoş xəbər çatdırmaq arzusuyla sağollaşırıq. Sağ olun.